sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Bugün 8 noyabr, Zəfər günü. Xalqımız üçün qürur verici gündür. Qəhrəman şəhidlərimizi unutmuruq. Biz onlara borcluyuq. 8 noyabr, Zəfər günümüz mübarək olsun. Bu qətiyyətli Ali Başkomandanımızın və rəşadətli ordumuzun Şuşanın işğaldan azad etdiyi tarixi gündür. Azərbaycanın şanlı tarixinə daha bir Zəfər günü yazıldı. Bu, Azərbaycanın qədim və tarixi şəhəri olan Şuşanın 2020-ci il 8 noyabr tarixində işğaldan azad olunması günüdür. Bayramımız mübarək olsun və hər birimizə sülh, əminamanlıq, birlik, bərabərlik arzu edirəm. Və əzizlərimiz, biz heç bir zaman şəhidlərimizi unutmuruq və bugün həyatda varıqsa, bugün sevə-sevə torpaqlarımızın, o azad olmuş torpaqlarımızda, üç rəngli bayrağımızın dalğalanmasında, təbii ki, şəhidlərimizin də hər birimiz bilirik ki, zəhməti var. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə cansağlıq arzu edirəm. Rəşadətli ordumuzu Allah qorusun, Allah bizim Ali Başkomandanımızı qorusun. Amin deyirəm. Və bugün də təbii ki, qonaqlıq aralıyıq. İstərdim ki, musiqili qonağımızı dəvət edim. Ona görə ki, səhər-səhər hər kəs sevə-sevə bizim proqramımızı izləyir və deyir, görəsən, bugün musiqili qonağımız kim olacaq? Təbii ki, poeziyada söykənəcəyi odur ki, sevə-sevə bizi izləməkdə davam edin, hörmətli tamaşaçılarımız. Və bir şey də qeyd edim ki, bizim sabah proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. İndi isə mən bizim çox dəyərli qonağımızı gözəl bir şeir parçasına söyləyəcəm. Görsən vəfasızdır, əhdə dönükdür, çalış uzaq dolan, ondan dost olmaz. Mənim məhəbbətim məndən böyükdür, mənim məhəbbətim ölçüyə sığmaz deyən prezident təqaüdçüsü, nəğməkar şairimiz Şərafəddin müəllim İlkin bugün bizimlədir. Xoş gəlmişsiniz Şərafəddin müəllim, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Furama xanım, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Yaxşıyam, bugün bayram əhval ruhiyyəsidir. Mən onu qeyd edirəm, elə ilk öncə bütün xalqımızı təbrik edeyim. 200 ildən sonra Azərbaycan xalqı ilk dəfə 8 noyabrda qələbə qazanıb. O da bizim möhtəbər prezidentimizin, Ali Başkomandanımızın sayəsində. Mən elə bilirəm ki, 8 noyabr Azərbaycan xalqının birinci dərəcəli bayramıdır. Yəni ilk bayramı kimi mən qeyd edirəm. Tam bayram əhval ruhiyyəsindəyəm. Sizi gördüm və tamaşaçılara da salam. Daha xoş oldu mənə. Elə bilirəm ki, yaxşı, belə bayram əhval ruhiyyəli bir gün keçirdəcək. İnşallah, inşallah. Mən də sizə can sağlığı arzu edirəm və həmişə üzümüzdə təbəssüm olsun. Və yazın, yaradın. Təşəkkür edirəm. İnşallah. Buyurun, sizi yerinizə alaq, ürəyiniz harada istəyir, əyləşə bilərsiniz. Elə burada oturaram. Aha, və digər bizim qonağımız var, musiqili qonağımız. Ölməz sənətkarımız Baloğlan Əşrəfovla 30 il çiyin-çiyinə çalışıb, ifası ilə böyük sənətkarımızın layiqli davamçısı İlqar Tağıyev bugün bizimlədir. Xoş gəlmişsiniz, sabahınız xeyr olsun. Sabahınız xeyr olsun, xoş günüzə gələk inşallah. Bayramımız mübarək olsun. Bayramımız mübarək olsun, Azərbaycan xalqının bayramı mübarək olsun. Təbrik edirəm bütün xalqımızı, bugün bizim doğudan bayramımızdır, yəni bu bizə qurur verir, sevinirik. Allah xalqımızı var eləsin, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Çox gözəl. Və elə nə deyirsiniz Şərafəddin müəllim, səhər-səhər bir gözəl ifa işidək. Hələ bir musiqi əhval ruhu. Bəli, olsun bir ifa ilə. Aha, davam edək. Söylədin, söylədin, söylədin Mənim ala, ala göz, ala göz yarım Mənim ala, ala göz, ala göz yarım Mənə yalan söylədin, söylədin, söylədin Mənim ala, ala göz, ala göz yarım Mənim ala, ala göz, ala göz yarım Mənə yalan söylədin, söylədin
söyledim benim ala ala göz yarım. Daha yokum karışmaz karışmaz, sönen eşkim alışmaz alışmaz. Daha yokum karışmaz karışmaz, sönen eşkim alışmaz alışmaz. Gönlüm senle barışmaz barışmaz barışmaz. Benim ala ala göz ala göz yarım. Benim ala ala göz ala göz yarım. Benim ala ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz. Benim ala ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz. Benim ala ala göz yarım. Kanattın kanattın semalara, semalara canattın canattın. Öz ehdini unuttun, unuttun, unuttun. Benim ala, ala göz yarım. Benim ala, ala göz yarım. Öz ehdini unuttun, unuttun, unuttun. Benim ala, ala göz yarım. Benim ala, ala göz yarım. Öz ehdini unuttun, unuttun. Benim ala, ala göz yarım. Öz ehdini unuttun, unuttun. Benim ala, ala göz yarım. Daha yokum karışmaz, karışmaz. Sönen eşkim alışmaz, alışmaz. Daha yokum karışmaz, karışmaz. Sönen eşkim alışmaz alışmaz. Ölüm senle barışmaz barışmaz barışmaz. Benim ala ala göz yarım. Benim ala göz yarım. Benim ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz. Benim ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz. Benim ala göz yarım. Yaraşmaz yaraşmaz benim ala ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz benim ala ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz benim ala ala göz yarım. Yalan sana yaraşmaz yaraşmaz benim ala ala göz yarım. Çok güzel, zövk aldık. Allah rahmet eylesin. Böyle çok güzel bir ifade. Bir daha sabahınız hayır olsun. Buyurun eyleşin. Ürəyiniz istəyir. Nurhaman xan, doğrudan qiymət verək. Necə oxudu? Çox gözəl, çox gözəl. Bilirsiniz, İlqar kimi ifaçıları hələ səhər proqramlarına dəvət etmək lazımdır ki, onlar insanlarda hələ qoy xoş təsirat oyatsınlar, könül xoşluq olsun. Əlal xüsusilə bugün bayram günüdür. Mən elə bilirəm ki, elə bu mahnı Allah rəhmət eləsin bizim ustadımız, mənim üstümdə sonsuz haqqı olan Balaoğlan müəllimin mahnısını, bax, əsl davamçısı elə İlqardır. İnanın, bir çoxları var, istəyirlər ki, onun yolunu getsinlər, özünü ona oxşatsınlar, amma bacarmırlar, ayaqqabısını giyinib yerişini yeriyə bilmirlər. Amma İlqar elə təpədən dırnağa o sənəti mənimsəyib. Çox gözəl. Bir daha sizə uğurlar arz edirəm. Və ümumiyyətlə, hansı peşədə olursan ol, əsas odur ki, o işi sevəsən. Yəni, istihdadın olsun, bacarığın olsun ki, sən özünü yəni, insanlara sevdirə biləsən. O da vacibdir. Mən sizin efirlərə tez-tez dəvət alıram. Sizdən Allah razı olsun. Amma çox sevinirəm ki, elə bir neçə bayram günlərinə mən bir dəfə də yadımdadır, Qurban bayramında olmuşdum. Bir dəfə də deyirsən, başqa bir bayramda idi. Amma bugün ən önəmli bayramdadır. Bəli, da. Yəni, mən doğrudan da bugün çox sevinirəm. 8 noyabr zəfər günü. Siz bilirsiniz də, bu 8 noyabr zəfər gününün təməli o rəhmətli Polad Həşimovun şəhid olması ilə qoyuldu. Onda Azərbaycanda artıq dedilər ki, əgər bizim belə bir generalımız
şəhid olubsa, bunun qanı mütləq alınmalıdır. Sağ olsun bizim Ali Başkomandanımız, dövlət başçımız və start verdi və çox da yaxşı elədi. Görürsünüz ki, bugün dünyanın hansı ölkəsinə gedirsənsə, get bir qalib ölkənin vətəndaşı kimi gedirsən, qürur hissi ilə gedirsən. Çox doğrudan deyirəm, bax bu Zəfər bayramından sonra Rusiyada olmuşam, Türkiyada olmuşam, bir neçə ölkədə olmuşam. İnanın ki, bizə olan münasibət də dəyişilib. Artıq bizə onlar qəhrəman xalq kimi baxırlar. Bu sevinci, bu fərəhi bizə yaşadan, yenə deyirəm, Ali Başkomandanımıza Allah can sağlığı versin. İndi inşallah qabaqdan da hələ böyük Azərbaycan iddiamız var inşallah. Mən inanıram ki, o da olacaq. Çünki Azərbaycanın, Xuraman xanım, ən şanlı tarixini biz yaşayırıq. İnanın, ən şanlı tarixini biz yaşayırıq. 200 ildə bizim torpaqlarımız ancaq işğal olunmuşdu. Amma biz torpaqlarımızı ilk dəfə olaraq geri qaytardıq. Və artıq o geri qaytarma prosesi gedir. Mən inanıram ki, bu başa zan gedəcək. Allah xalqımıza can sağlığı versin. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə ömür versin, sağlam can versin. İnşallah mən elə bilirəm ki, yaxşı olacaq. Çox gözəl və əlbəttə ki, mən bir daha söylərəm ki, Allah bizim iqidlərimizi qorusun. Bugün bizim azad olmuş torpaqlarımız, iqid oğullarımız hamısı, bax, bu gün... Yeri gəlmişsən, səni də təbrik edirəm, elə Laçın da artıq bizdədir. Bəli, bütün o, mən demişə deyirəm, qarabağlar Allahdan sağ olun. Yəni, Laçınlı olduğunuz üçün, yəni mən bilirdim ki, hələ İlqar qardaşım, deməli, Xuraman xanımla bizim tanışlığımız çoxdandır, həmişə Laçın həsrəti ilə. Valla, indi elə bir şey var ki, adam biləndə ki, bir dostunun nəyəsə bir ehtiyacı var, əl atarsan ki, deyəsən ki, bunun bu tələbatını ödəyim, amma o mənim imkanım, mən xaric olan bir şeydir. Amma şükür Allaha ki, şükür Allaha ki, mən Laçın and olsun Allaha, Laçın alınanda ilk yadıma Xuraman dişdi. Nə gözəl. Yadıma dişi ilə zəng deyilədim, sənin təbrik deyilədim. Bəli, həqiqətən. Allah bütün xalqımızı qorusun, bizim müzəffər ordumuzu qorusun, iqidlərimizi qorusun. Həmişə deyirəm və deyəcəm də, biz heç bir zaman şəhidlərimizi unutmuruq və unutdurmarıq. Biz və bizdən sonra gələn nəsillər həmişə onu sevgi ilə, hörmətlə anacaq və gələn nəsillərə bir xatirə olaraq ki, bizim belə iqid oğullarımız. Zəfər bayramımız bizə təkcə qələbəni qazandırmadı. O bizim xalqımıza birlik aşıladı. O bizim xalqımıza bir-birinə daha da yaxınlaşdırdı. Bax, qələbəmizin, bayramımızın əsas mahiyyəsi budur. Çox gözəl. Və bizim növbəti bir musiqili qonağımız var. İstəyirəm, onu da dəvət edəm. Mütləq. Olsun. Çox sevdiyim, çox gözəl bir xanımımız var. Və onun bugün də elə yeri gəlmişkən ifalarını işitəcəyik. Məlahətli səsili milyonların sevgisini qazanıb. Elə adı çəkilən kimi bilinir ki, bu qız Şuşalıdır və sevə-sevə də bu özəl gündə, bu gözəl gündə çox sevdiyim müğənnimiz Günay Şuşalını da dəvət etmişik. Onun da gözəl ifalarını işləyib. Buyur, Günay, xoş gəlmişsən, sabahın xeyir olsun. Necəsiz? Çox sağ olun, sabahınız xeyir olsun. Salamlayıram dəyərli sənət dostlarımı, şairimizi, İlqar bəyi. Xüsusilə həmşək kimi, maşallah, gözəlsiniz. Çox sağ ol, siz də gözəlsiniz. Əhval ruhiyyəm necə ola bilər? Əla. Şuşamıza qovuşduğumuz gün, Qarabağımıza qovuşduğumuz gün. Allah millətimizi qorusun, ordumuzu qorusun. Amin. Azərbaycanımızı qorusun, dövlətimizi qorusun. Çox şükürlər olsun ki, artıq dünyaya alnı açıq baxa bilirik. Nə xoş bizə. Allah hər birimizin vətəndaşlıq borcudur ki, harada olmağımızdan asılı olmayaraq, biz elşənliklərində olanda da hər dəfə açılışda mütləq qeyd edirik bunlar ki, Allah qazilərimizə can sağlığı versin, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, şəhidlərimizin ruhu qarşısında, qazilərimizin qarşısında, şəhid analarının qarşısında, qazi analarımızın qarşısında hər birimiz baş əyirik, hər birimizin də bu borcudur. Onların sayəsində bugün biz artıq xoşbəxt hiss edirik özümüzü. Çox düzgün vurguladınız. Nə xoş bizə. Buyur, əyləş. Xoş gəlmişsən. Və bu özəl gündə, elə dedik, Günay Şuşalı da bizimlə olsun. O sevinci, o hissləri bizimlə paylaşın. Günay Şuşaya getmişsən də? Getmişsən Şuşaya? Günay Şuşaya mənsiz getsə, mən onu bağışlamaram. Çünki mən demişəm Günaya, Günay Şuşaya ilk dəfə mənlə getməlisən sən. Aha. Mən Şuşaya heç kim inanmır getməmişəm, niyə? Onlar da mən də Laçına getməmişəm, o demək deyil ki, biz gedə bilərik. Vaxt zaman gələdə hamımız gedəcək. Şərait də var idi sözün açığı, şərait də var idi. Sadəcə olaraq mən
Şuşaya gedib elə bir qayıtmaq yox. Qonaq kimi getmək istəyirəm. Yox, başqa cür. Şuşaya gedib bir yolluq getmək istəyirəm. Bir yolluq istəyirəm. İnşallah. Allah gözəl. İnşallah. Allah gözəl. İnşallah Allah hamını arsın, yerinə yetirsin. Bax, Xuraman xanım, Şuşalının gözəl qızını görürsünüz də bax. Vətənpərvərlik elə onun geydiyi libasdan bilinir. Mən çox toylarda da günahı elə bu libasda görmüşəm. Ümumiyyətlə... Bilirsiniz, mənim həmişə arzum vardı ki, toylarımızda ilk qoy elə bizim dövlət himnimizdən başlasın. Amma bu Zəfər Bayramının bir şeyi də o oldu ki, toylar artıq himnindən başlayır. Və mən arzu edirdim ki, bizim oxuyanlarımız milli forma geyinsinlər. Bax, bu gün maşallah çox gözəl bir paltar geyinmişsən, çox gözəl. Çox sağ ol. Məsələn, günahın, bax, istər-istəməz o toyda əgər 500 nəfər adam varsa, bu formanı görürsə, istər-istəməz bu formaya qarşı onda məhəbbət oyanır, təəssürat oyanır. Bax, təbliğat budur. Biz çox vaxt öz dövlətçiliyimizi təbliğ eləyə bilməmişik. Etiraf eləyək də. Bugün artıq təbliğ edirik. Bugün artıq biz deyirik ki, biz qurur verici bir ölkənin vətəndaşıyıq. Biz Azərbaycan ölkəsinin vətəndaşıyıq. Və Günay, sənin bu paltarına görə də səni təbrik edirəm. Əladır. Çox gözəl. SMS-lərimiz çoxdur və bugün bu bayram günü münasibətlə, biz Zəfər bayramı günü münasibətlə xalqımızı təbrik edirlər. Hər kəsə can sağlığı arzu edirlər, sülh əmnamanlıq arzu edirlər. Çox sağ olun, təşəkkür edirəm. Və SMS-lərimizin hamısını oxuya bilməyəcəm. Biləm ki, bu bayram təbrikləridir. Təşəkkür edirəm hər birinizə və xüsusilə də bizi izləyən çox sevdiyim deməli, analarımız var, əsgər analarımız var, şəhid analarımız var. Allah sizə can sağlığı versin. Qarşınızda hər birinizin baş əyirəm. SMS yazıblar. Deməli, Nargilə xanım Coratdan bizə Corat qəsəbəsinə yazıb. Salamlayıram sizi və yazıb ki, qonaqlarınızı salamlayıram. Bu özəl gündə hər birinizə can sağlığı arzu edirəm. Çox sağ olun. Əllərinizdən öpürəm sizin hər birinizin. Şərafəddin müəllim, deyirəm ki, əgər siz buradasınızsa, bəlkə bir poeziya da söykənək. Nə deyirsiniz? Çünki olar, sizin şeylərini sevə-sevə. Əvvəlində Polad Həşimovun adını tutdum. Yəni, Polad Həşimov doğrudan da bizim qürur yerimizdir, bizim fəxr etdiyimiz bir generalımızdır. Bugün çox gənclər var ki, özlərini Polada oxşatmaq istəyirlər, istəyirlər ki, onun yolunu tutsunlar. Və mən elə Polad şəhid olanda ona bir şeir həsr eləmişdim və həmin bu şeirə Moskvada yaşayan azərbaycanlılar bir musiqi də düzüb qoşublar. Ancaq indi onu haçansa bəlkə də siz vədə belə bilərsiniz. Mən istəyirəm elə həmin o şeiri deyim. Həm Polad qardaşımızın ruhu şad olsun, həm də anası Səmaya xanımın əllərindən öpürəm. Qoy onun üçün bir təsəlli olsun ki, o təkcə onun balası deyildi, o bizim hamımızın qardaşı idi. Əskəri sevirdin doğma balan tək. Adi insan deyil, mələkdin, mələk. Qəlbin yuxa idi, ürəyin kövrək. Qıymazdın bir solmuş yarpağa, Polad. Fələk ayrılığı tez saldı, niyə? Ah çəkdi, naləmiz ucaldı göyə. Vətən torpağını qoruyum deyə sarıldın silaha yarağa, Polad. Vətənə keşikdə olmadın naşı, müqəddəs sayırdın torpağı, daşı, sənə əziz idi hər bir qarışı, qovuşdun sevdiyin torpağa, Polad. Ürək sinəsində tutmayır qərar, sağalmaz bilirəm bu dərd, bu qübar, oğul itirməkdən böyük dərd mi var? Anan necə dözsün bu dağa, Polad. Həmişə sinəni verib qabağa, deyərdin gedərik biz Qarabağa, səni son mənzilə yola salmağa, durub Azərbaycan ayağa, Polad. Alnı açıq idin, vicdanı təmiz, adınla fəxr edib öyünürük biz, hamıya doğmasan, hamıya əziz, dönmüsən bir sönməz çırağa, Polad. Solub çiçəklərin, qışa dönmüsən, analar gözündə yaşa dönmüsən, heykələ dönmüsən, daşa dönmüsən, daha telin gəlməz darağa, Polad. Dönmüsən bir sönməz çırağa, Polad. Allah Polad qardaşımıza da, bütün şəhidlərimizə də rəhmət eləsin. Allah rəhmət eləsin və mən həmişə deyirəm ki, doğrudan da bugün mən ən çox uşaqlarımıza baxıram. Az yaşlı uşaqlarımızın vətənpərvər olmasını, məsəl üçün bizim o bayraqlarımızı sevə-sevə əllərində tutub vətənpərvər şeylər deməsi, məktəblərdə, bağçalarda, inanın ki, o qədər qürur verəcədir ki, o Qarabağ torpağını görməyənlər, Qarabağ torpağında gəzməyənlər, Qarabağ Azərbaycanda necə sevə-sevə o sözü deyilər, insanın ürəyi fərəhlənir.
biz bugün biz buraya gələndə gəncliyimiz yetişir. Belə bir gəncliyimiz var. Buraya gələndə Xurama xanım, maşınlarda gördüm Azərbaycan bayrağı, Türk bayrağı. Bütün binalarda insan necə fəxr edir. Doğrudan fəxr edirsən, qürur duyursan. Deyirəm Allah'a min şükürlər olsun ki bu günü bizə yaşatdı. Əlbəttə ki bugünə min şükür. Bugün biz bunu sevə-sevə deyirsə həmişə deyirəm ki və deyəcəm də ki biz şəhidlərimizə borçluyuq. Onlar heç kimdən qorxmadan, çəkinmədən, yəni irəli addımlayaraq torpaqlarımızı azad etmək, yəni fikrində oldular. O deyir müharibəyə gedən düşünür ki ya qazi olmalıyam, ya şəhid olmalıyam, ya qəhrəman olmalıyam. Yəni mən deyirəm ki bizim Azərbaycan oğullarımız doğrudan da igidlər. Və bugün biz sevə-sevə bu bayramı qeyd ediriksə, təbii ki, onlara borcluyuq. Bəli. Allah bizim şəhidlərimizə rəhmət eləsin və qazilərimizə Allahdan şəfa diləyirəm. Valideynlərinə isə hər birinə səbir diləyirəm. Və bizim bugün azad olmuş torpaqlarımızda bayraqlarımız dalğalanır və onu igid oğullarımız, baxıram ki, belə hərdən SMS-də yazırlar, çox sevinirəm. Deyirəm ki, Allahım, bugünə şükür. Bir vaxtı efirdə veliş aparırdım. Deyirdim, ay Allah, görəsən, nə vaxtsa, məsələn, velişdə mən Laçından o hava haqqında deyilərə havalar necə olacaq? Onu nə vaxtsa deyə biləcəmmi ki, yəni bizim orada yəni xalqımızın, millətimizin yaşadığı an olsun. Mən də deyim ki, məsələn, hamı üçün maraqlı olsun ki, hava necədir? Və yaxud da ki, salamlarımızı çatdıraq Şuşadan Laç. İndi bəzən baxıram sosial şəbəkədə Kəlbəcərdən salamlar yazırlar, Şuşadan yazırlar bizim igid oğullarımız. O qədər sevinirəm, deyirəm, ay Allah, bugünə şükür, min şükür. Doğrudan da yenə söyləyirəm ki, biz igidlərimizə borçluyuq. Allah bizim müzəffər ordumuzu qorusun, Ali Baş Komandanımızı qorusun, bizim igid oğullarımızı, hərbiçilərimizi, hərbi həkimlərin zəhməti çox olub. Hamısını Allah xətadan bəladan hifz eləsin. Və İlqarla bugün bizim ilk görüşümüzdür. Səhər-səhər çox gözəl bir ifa səsləndirdi və inanın ki, doğrudan da baxırsan ki, sanki bir anlıq bizim Allah rəhmət eləsin, sənətkarımız Baloğlan Əşrəfovu xatırlatdı. Allah sizə də can sağlığı versin. Neçə il bir yerdə çalışmışsınız? Xurama xanım, əvvəla sizə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bu Dünya TV rəhbərliyinə, bütün kollektivə, hər kəsə çox sağ olun ki, bizi dəvət eləmişsiniz. Xalqımızı da bayram münasibətilə təbrik edirəm. Mən 30 il sərhasər, Baloğlan müəllimlə bir yerdə çalışmışam. Qohumluq əlaqəmiz də var. Doğma, dayıoğlu, bibi oluyur biz. Yəni, belə deyək, Baloğlan müəllimin yanında böyümüşəm. Yəni, belə desəm, lap yerinə düşər. Bütün el şənlikləri, konsertlər, televiziya məkanları, xarici ölkələrdə konsertlər, yəni 30 ildə nə olubsa, hamısı bir yerdə olub. Bir gün belə istirahat olmayıb ki, məsələn, mən bir gün gələ bilmərəm, belə şey olmayıb. Yəni bir yerdə olmuşuq. Bir baxışından, bir əl hərəkətindən, balaca elə üzünü çöndərib belə baxmağından hiss edirdim ki, nə istəyir? Nəyi istəyir, niyə istəyir? Yəni, hətta belə olurdu ki, məsələn, mən Baloğlan müəllimlə işləmişəm, mən nağara ifaçısıyam. Oturan yerdə də mahnıları Baloğlan müəllimlə oxuyurdum. Uşaqların bir hissəsi qabaqda otururdu, biz arxada otururdu. Baloğlan müəllim, məsələn, qabaq zərgə daha yaxın idi də, fırlanıb arxaya nəsə deyəndə, qabaqda oturan bizim uşaqlar da fırlanırlar arxaya, deyirlər ki, müəllim nə istəyir? Amma siz başa düşürdünüz. Mən bir dənə hərəkət, bir dənə himcimlə elə bir ki, oxuyurdum da. Olur. Baloğlan müəllim də üzünü çövürüb mənə baxanda, elə bir ki, mənim üzümdə ona lazım olan nə istəyirdisə, hamısı yazılıb. Məsələn, nəsə yaddan çıxırdı, ya nəsə, məsələn, nəyisə demək istəyirdi, o söz, məsələn, lazım idi də. Elə fırlanıb mənə baxanda, elə bir ki, məndə yazılmışdı burada, hiss edirdim. Bilirsiniz necə, o bağlıdır. Mən sizə bir şey də deyim. Mimikayla biz bir-birimizi başa düşürdük. İndi İlqar, indi o ansambulda, o ansambul bilirsiniz ki, mənim üçün çox doğma ansambuldur, mən də uzun müddət onlarla fəaliyyət göstərmişəm. O ansambulda eləsi var ki, düzdür, 32 ildə o ansambuldadır, amma gedib gələnlər var da. Amma İlqarın orada 30-qası olmayıb, yəni birinci gün işə çıxıb, ta ağra kimi o ansambulda olub. Orada toydu da, ta ki konsertdə hər hansı bir hadisə baş verəndə, istərsəməz nəsə baş verir, rəhmətli Baloğlan müəllim, Allah qəni-qəni rəhmət eləsin, o bilirdi ki, o frazanı iki nəfər tutub, biri mən tutmuşam, biri də İlqar tutub. Biz baxıb bir-birimizə gülürdü,
artık bildik biz nəyə gülürük. Sən bunu çox onu başa düşmürsən. Əs o deyir bir-birinin üzünə baxanda enerji alırsınız da. Bəli, bəli. Ona görə. Söhbətimizə davam edəcək amma reklamlarımızın vaxtıdır icazənizlə. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Fərqli müalicələr yalnız və yalnız Bioloji Təbabət Klinikasındadır. Baş ağrısıdır, halsızlıqdır, diz oynaq ağrılarına nəziyyət çəkirsinizsə, mədədə problem varsa, refluks xəstəliyi varsa, sonra uşaqlarımızda autizm sindromu var ki, hansı ki uzun müddət müalicələr alırlar, amma heç bir faydası olmur. Bioloji Təbabət Klinikasında tam əminliklə demək olar ki, bütün xəstəkləri müalicə etmək olur. Yəni, xroniki xəstəkləri də müalicə etmək olur, asma xəstəyinə əziyyət çəkənlər də müalicə etmək olur. Çünki biotənzimləyici preparatlar var ki, onlar vasitəsilə tam əminliklə müalicə etmək mümkündür. Və ən yüksək avadanlıqlarla təchiz olmuş cihazlar var ki, dəqiq diaqnoz, müalicə və müayinə etmək mümkündür. Efir vasitəsilə bu zəfər gündə bütün həkimlərimizə can sağlığı arz edirəm. Uğurlarınız bol olsun, xəstələriniz hər biri şəfa alsın sizin o gözəl əllərinizdən. Təşəkkür edirəm təşkilatı dəstəyə görə və digər təşəkkürüm isə Sumqayıtda yerləşən Sumqayıt Pərdəçi mağazamızdadır. Əzizlərimiz sizdə. Evinizə gözəl pərdələr və yaxud ki, ofisiniz üçün jalyuz istəyirsinizsə, ekranda gördüyünüz nömrəni əlaqə saxlayın, tez bir zamanda 3 gün ərzində hazırlayıb ünvanınıza çatdıracaq. Növbəti təşəkkürüm isə Sədərək Ticaret Mərkəzində yerləşən Şairin deməli, çilçırağı mağazamızadır. Gözəl çilçıraqlar istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və bir elanı da nəzərinizə çatdırım. Hörmətli tamaşaçılar, evdə əyləşmişik, istəyirik ki, gözəl bir təbriklər deyək və yaxud ki, alqı-satqı, yəni elan yerləşdirmək istəyənlər, iş elanı yerləşdirmək istəyənlər nə edirlər? Ekranda bizim nömrəmiz var. Əlaqə saxlayırsınız. Həmin WhatsApp nömrəsinə açar söz, sabah sözü yazırsınız və siz yəni istədiyiniz arzunuzu, təklifinizi yaza bilərsiniz. Biz də səhər-səhər efirdə canlı-canlı onu səsləndirəcəyik və yəni evdən çıxmadan kartla, yəni pul kartını bir azən ödəməklə istədiyiniz elanı yerləşdirə bilərsiniz. Ekranı gördünüz nömrəyə. İndi isə keçirik reklamlara, daha sonra buradayıq, diqqətiniz bizdə olsun. Can, can, can Azərbaycan, can, can, can Azərbaycan.
dadaklı şirin dilim var. Türkistan kimi büyük elim var. Türkistan kimi büyük elim var. Türkistan kimi büyük elim var. Ay gözüm canım, hey. Azerbaycan'ım. Ay gözüm canım, hey, hey. Azerbaycan'ım. Azerbaycan'dır. Çok güzel. Teşekkür ederim ama ama Günay o mahnınız. Bugün buranız. Siz ala bak bir dəqiqə. İndi bizim bayrağımız deyənə tərifləmir ama. Belə gözəl bayraq harda var? Tərsinə tutmadan bir dəfə. Bax. Hə? Çox gözəl. Yalnız bizdə. Doğrudan. Siz çox... bilirsiniz də Şuşanın dağları mahnısını. Şuşanın dağları başı dumanlı. Qırmızı qoftalı. Yaşıl tumanlı. Bəli, bayrağımıza. Bəli. Hələ ona görə də biz... Ay qız, bu nə qaş göz? O da bax, bu ulduz aydır. Aha. Ay qız, bu nə qaş göz? Bəli. Şuşan dağları məhz bizim bayrağımızdan. Allah səndən razı olsun. Bəli, Allah hamıdan razı olsun. Çünki bugün bizim, yəni hər birimiz bilir ki, 8 noyabr zəfər günü xalqımız üçün qürur verici gündür. Bugün bayramdır və biz qəhrəman şəhidlərimizi də heç vaxt unutmuruq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, deyirəm. Buram axan, bir dəqiqə üzr istəyirəm, sözünüzü kəsirəm. Mən çox dəyərli qəhrəman qazi dostlarım var. Çox istəyərdim onun adını hallandırım və o da adından dedi ki, mənim adımdan da Azərbaycanı təbrik edir. Yusuf Abdullayev çox bu 44 günlük müharibədə qazidir. Qəhrəmancasına döyüşüb. Aha. Qarşınızda baş əyirəm. Mənim qardaşlarım, Allah sizləri var eləsin. Amin. Yusuf Abdullayevin simasında bütün qazilərimizin qarşısında baş əyirəm. Allah sizləri var eləsin. Sizin sayənizdə də bugünkü bayram. Bəli. Və Aşıq Mübariz də bizi izləyir. Bəli, SMS yazıb salamlayır. Bayramı təbrik edir. O da dedi, mənim də adımdan Azərbaycanımızın bu gözəl zəfər bayramını təbrik edərsən. Günay, təbrik edirəm Mübariz. Mübariz də bir çox, məsələn, Azərbaycan kənarda olanda bayrağımızı inanın elçənliklərində olmuşuq da. Bax, Azərbaycan bayrağı həmişə dalğalanıb əlimizdə, bəli. Hər zaman. Qazi dostumun adı nə idi? Yusif Abdullayev. Heç vaxtı daha deməz. Qazilər bizim hamımızın dostudur. Bəli, hamımızın bəli. Qardaşıdır. Hələ biz də Yusifi salamlayırıq, alışdırırıq. Var olun. Bəli, və bizim studiyamıza deməli hədiyyəmiz də var. Bu bayram günündə, özəl günündə bizə hədiyyə göndəriblər. Maraqlıdır, nə göndəriblər? Ha, şirniyyatdır. Səbinə xanım bizə şirniyyat göndərib. Səbinə, bəli, zefir hazırlayıb. Çox sağ olsun, təşəkkür edirəm. Çox gözəldir və istədim ki, bir tamaşaçılarımız da yaxından baxsın. Əllərinizə sağlıq, yəni bizim bu özəl günümüzdə, bayram günündə. Bizə şirniyyat hazırlayıb. Səbinə xanım, çox sağ olun. Minnətdaram sizə. Və mobil telefonun da burada yazıb ki, biz onunla nə əlaqə saxlayaq. Çox sağ olun. Yəni, belə diqqətli olduğunuza görə sizə təşəkkürümü bildirəm. Var olasınız. Həmişə belə şirniyyatlar hazırlayasınız. Biz də yiyək. Çox sağ olun. Bir daha təşəkkür edirəm. Və deməli,
Şərafəddin müəllim, məni biz sizinlə maraqlandırır. Ümumiyyətlə şairlər çox gözəl şeylər yazdılar. Son zamanlar fikir verirsiniz də. Yəni bu müharibə dövründə mahnılar da dəyişildi, hekayələr də dəyişildi, kitablar da dəyişildi. Şeirlərimizin məsələn ən çox yəni baxırsan ki, vətənpərvər şeirlərdir və bir mahnıların bax indi sizin də bayaqları oxudun. Orada Şuşanın gözü yoldadır, amma indi artıq Şuşanın gözü onu, yolda bəli, deyil. Onu, yəni onu mütləq dəyişdirmək lazımdır. Onu əvvəl oxumuşam. Yəni imkan olmayıb. Gedim inşallah onu dəyişəcəm başqa mahnılar. İndi baxırsınız bütün mahnılarda sözlər də dəyişildi. Yəni musiqilər də dəyişildi. Adam mən bir şey deyim sizə. Baxın, mən erşənliklərində oluram. Əvvəllər elə üzr istəyirəm. Üç badan bir qozla nə bilim nə belə. Yəni eyni mahnılar. Mahnıları sifariş edirdilər. Amma bu gün inanın ki ən çox elə vətənpərvər ruhlu mahnılar bəli. Daha çox sifariş. Artıq insanların psixologiyası dəyişildi. İnanırsınız, mənim həmişə mənə pis təsir edən bir o dərsliklərdə bir məqam vardı. Açırdın kitabı, nə bilim Zəngilanın işğal günü, Şuşanın işğal günü. O tarix mənə o qədər pis gəlirdi, o qədər mən özümü alçalmış hiss edirdim. Amma bugün artıq o yoxdur. Hara gedirsəm, torpaqlarımızın geri alınan günü, hansı gündə biz Zəngilanı işğaldan azad etdik, hansı gündə biz Şuşanı işğal etdik. Gerisi bu qürur vericidir. İndi bugün əlbəttə ki, insanların bütün psixologiyası dəyişildi. Bəli. Çünki insanlarda artıq o bədbinlik yoxdur. Bədbinlik yoxdur və biz artıq qələbəyə öyrəşmiş bir xalqıq. İstəyirik ki, davamı həmişə gəlsin. Həmişə də qalib olaq. Biz həmişə qalibi. Və məsəl üçün, yazıçılar öz yazdığı şeirləri ilə tanınırlar. Digər ölkələrdə musiqiçilər öz musiqiləri ilə, ifaları ilə, idmançılarımız baxırsınız ki, bayrağımız orada o, hansı ki Azərbaycan himni ifa olunanda necə qürur. İnsanlar, biz buradan baxırıq sanki özümüz həyəcanlanırıq. Halbuki o səhnədə olan insanlar necə həyəcanlar. Digər ölkələrdə biz tanınırıq. Məsələn, idman sahəsində, rəsim sahəsində musiqilərimizlə və bu təbii ki, bizim xalqımızın istedadlı olduğu, bacarıqlı olduğunu bir daha sübut edir hər bir insana. Yəni, hər kəs bilir ki, Azərbaycan xalqı yəni hər sahədə bacarıqlıdır. İstər mətbəximiz olsun, istər bizim yəni yazarlarımız olsun. Allah rəhmət eləsin Əlibala Hacızadəni. Biz bir yerdə işləmişik onunla. O həmişə bir söz deyirdi. Deyirdi ki, gözəlin başı qaldı olar. Yəni, gözəli hamı istəyər ki, o əldə eləsin. Deyir ki, Azərbaycan dünyanın gözüdür. Hamının gözü buradadır. Hamı istəyir ki, Azərbaycanda nəsə qoparda bilsin. Ona görə də bizim başımıza bu müsibətlər gəlir. Belə də indi deyil ki, hələ həmişə istəyiblər ki, bizim sərvətlərimizi götürsünlər, yiyə dursunlar. Amma bəzən mahnılarımızı belə oğruyurlar. Bəli, oğruyurlar. Amma Azərbaycan xalqı doğrudan görür nə qədər qüdrətli xalqdır. Baxmayaraq ki, bu qədər ona qarşı təcavüz olub. Baxmayaraq ki, ona qarşı bərənsidir, səhvkilər olub. Amma o yenə də öz milli mənliyini qoruya bilib. Öz ədəbiyyatını qoruya bilib, mətbəxini qoruya bilib. Musiqimizi qoruya bilmişik. Musiqimizi qoruya bilib. Şərafəddin müəllim, bax, gözəl şeylər yazırsınız. Ümumiyyətlə, bəzən sizin o sosial şəbəkədə paylaşdığınız o şeyləri baxanda və mən çox üzülürəm. Yəni, insanı üzən, o deyir, söz var, toxunur, deyir, qəlbimizə toxunur, söz var, gəlib keçir, söz var, dəlib keçir. Elə sözünüz var ki, ürəyimizi dəlib keçir. Yəni, mən indi onu demək istəmirəm, bu bayram günündə kövrələ bilərik, amma həqiqətən də sözləriniz çox gözəldir. Bax, bir şair olaraq istəyirdim ki, bax, özünüz haqqında bir bənd nəsə deyə bilərsiniz. Şiir. Mən özümü ifadə edirəm. Bəli, özünüzü ifadə edə bilərsiniz. Daşlara toxunub bəxtimin oxu, söhbətim sızlayan saz havasıdır. Üzdə gülməyimə aldanır çoxu, bilmirlər. Ürəyim qəm yuvasıdır. Belə. Artıq biz tanıdıq. Bilirsiniz, məsələn, mən bayramda görürsən, bugün sevinirik. Bu müharibə başlanan gündən biz hər gün, mənim dostlarım vardı, məsələn, Baloğlan müəllim, Şahin. Biz zəng edirdik, deyirdik ki, necə olacaq? Axırı necə olacaq, bu necə yekunlaşacaq. Onda Şahin dostumuz vardı müğənnə, onun oğlu əsgərlikdir. Mən çox təəssüflənirəm ki, o bu günü görmədi. Yəni, o zəfər gününü görmədi. Artıq müharibəni bilmirəm, neçənci günüdür dünyasını dəyişdi o noyabrın üçündə. Allah rəhmət. Bax, üzülürəm ona. Məsələn, çox pis olurum ki, niyə o bu şad günü görmədi? Məsələn, Baloğlan müəllim... Amma ruhu şaddır. Baloğlan müəllim gördü. Əsas ruhu şaddır. Amma yerinə pandemiya vaxtı idi deyənə. Yəni, ürək dolusu, bax, bugünkü gün kimi ürək dolusu, yəni könül xoşluğu ilə bayram qeyd eləməyin görmədi. Bax, biraz ona üzülürəm. Amma ən azından o ruhlar şad olur. Bəli, bugün təkcə o mənim dostlarımı yox, ümumiyyətlə elə şəhidlərimizin də ruhu şaddır. Babalarımızın da ruhu şaddır ki, biz əlimizdən alınmışları geri qaytara bilmişik.
Yəni özümüzə aid olan Bəli. Yenidən özümüzdədir. Vallahi kim nə deyir desin, mən hələ baxıram. Mən baxıram ki, dünyanın ən ədalətli ölkəsi Azərbaycandır. Bəli. İnanın ki, belədir ya. Heç kəsin malında, torpağında, mülkündə gözümüz yoxdur. Bəli. Bizimki budur, qardaş. Mənə dəymə. Bizə toxunma. Mənə dəymə. Mən sənlə dost olum da. Biz də, həqiqətən. Amma bizə baxıram ki, elə belə nə olub sizə? Amma nə olsa da, yəni sonda Bəli, bizim arxamızda Allahımız. Allah bizi həmişə qoruyur və qoruyacaq. Bəli, inşallah. Şükür bugünə. Şərafətim, mən bir poeziyada söykənək. Gözəl bir şeir eşitmək istəyərdim sizdən. Bəzən indi hərəmizin evində bir uşağımız, bir balamız var da. Mən bir dəfə hələ təxminən 90-cı illər idi. Redaksiyada bir yaşlı kişi gəldi, bir şeir oxudu. Adı Əşrəf. Əşrəf Mollalar. O bir şeir oxudu, dedi ki, övladlarına yazmışdı ki, mənim sizə ehtiyacım var. Belə. O şeir tutdu məni. O şeir tutdu məni, həmişə deyirdim ki, buna bir nəzirə yazacağım. Sonra uzun illər keçdi, bir dəfə televizorda dostumuz Eldar Ələkbərov qocalar evindən bir mahnı oxudu. Valla o mənə o qədər pis təsir elədi. Hı-hı. O qədər pis təsir elədi və o şeir yadıma düşdü. Hə. Mən duyğulanıb bir şeir yazdım. Hı-hı. Yəni bugün doğrudan da valideynin övladına nə malına, nə mülkünə ehtiyacı yoxdur. Bəli, sadəcə onu, sevgi. Onun sevgisinə, onun qayğısına. Diqqətinə. Və sadəcə, məsələn, valideyn nə istəyir ki, övladı yerisin, yerişinə baxıb qürurlansın. Yaxşı şəraiti olsun, ona baxıb qürurlansın. Yazmışdım ki, Qəlbimin oduyla isitdim sizi. Hər yerdə başıma tac etdim sizi. Əzab əziyyətlə böyütdüm sizi. Qəlbimdə min ağrım, min bir acım var. Mənim indi sizə ehtiyacım var. Daş, dəmir deyiləm, mən də bir canam. Qoymayın həsrətdən qovrulam, yanam. Oğul deyə-deyə sızlayan anam, qardaş deyə-deyə yanan bacım var. Mənim İndi sizə ehtiyacım var. Dodağım gülüşsüz, sinəm dağlıdır. Gözüm kiriyəndə könlüm ağladı. Mənim xoşbəxtliyim sizə bağlıdır. Nə olsun? Nə olsun şöhrətdən başda tacım var. Mənim indi sizə ehtiyacım var. Sizi bu ərsəyə mən gətirmişəm. Arzu istəyimə tən gətirmişəm. Quş tək dimdiyimdə dən gətirmişəm. Daha nə tərlanım, nə turacım var. Mənim indi sizə ehtiyacım var. Siz mənə Tanrıdan pay, balalarım. Veriniz səsimə hay, balalarım. Dərdiz mənə gəlsin, ay balalarım. Sizsiz nə dərmanım, nə əlacım var. Mənim indi sizə ehtiyacım var. Çox gözəl. İndi sizə ehtiyacım var. Təşəkkür edirəm. Doğrudan da. Deyir o, Allah mollalar Əşrəfin də ruhunu şad eləsin ki, mən ondan duyğulanıb bu şeiri yarada bilmişəm. Çox gözəl şeirdi və mən biz necə də insanı kövrəldən şeirdi və həmişə deyirik ki, biz uşaqlarımızı nə əkirik, onu da biçirik. Yəni uşaqlarımıza elə diqqət, elə sevgi verək ki, yaşımızın üstə yaş gələndə, ixtiyar yaşına çatanda Allah rəhmət eləsin. Sevgini bizə ötürsünlər. Rasim Kərimli adlı bir şairimiz vardı. Allah ona qəni-qəni rəhmət eləsin. Onun bir sözü, bir şeiri var. Deyirdi, bu dünyada hər şey borcdur. Bu dünyada hər şey borcdur. Bütün borclar çatacaqlar. Yaxşı, yaman nə satmısan, özünə də satacaqlar. Bu dünyanın hər üzü var, gecəsi var, gündüzü var, bir balaca keçdəci var. Edibsənsə edəcəklər. Deyilməyib nahaq yerə, öz yerini bilsin hərə. Toy düyünə, xeyir şərə. Gedibsənsə gələcəklər. Bu dünyada nəyi əkdin, onu biçəcəksən. O yaxşılıqdır, pislikdir, nə var? Mütləq qayıdacaq özünə. Doğrudur. Hökm deyir ki, mən bugün Xuramana yaxşılıq eləmişəm, Xuraman o yaxşılığı özü qaytarsın mənə. Kimisə tərəfindən Allah onu döndərib mənə qaytaracaq. Mütləq olacaq. O düz sözdür və mən həmişə deyirəm, hamıya deyirəm, ətrafımda olan dostlarımı da olsun, evdə evlatlarım da olsun, həmişə deyirəm ki, heç kimə pislik etməyin və kimsə sizin qəlbinizə dəysə belə, siz onu xoş rəftar edin. Çünki o doğrudan o söz düz sözdür ki, nə edirsən o sənin qarşına gec-tez çıxacaq. Ona görə də yaxşı əməllərimiz bol olsun, eləmiş? Bayaq İlbər bir söz işlətdi. Dedi ki, Şərafəddinlə biz uşaqlıq dostu, biz deyirəm. Bizim aramızda, mənlə Boloğlan müəllimin arasında 14 il fərq var idi. Amma İlqarla bizim aramızda biraz fərq var. Söhbət edən biz hələ indiyə kimi istəyir İlqar olsun, la belə istəyir Günay olsun, la belə Xuraman olsun. Heç vaxtı ola bilməz ki, məsələn, məni görəndə onlar nəsə bir pis şey fikirləşdirlər. Çünki mən özümü arxayınam, mən onlara qarşı heç vaxtı pis olmamışam. Həmişə sevinclərinə sevinmişəm və imkanım daxilində də istəmişəm ki, onlara ruh verim.
onlara həyata bir yaşamaq üçün xoş söz deyim ki, könlü xoş olsun. Bəli, sizə qalsa hər bir insanın deyir, o qulağın gözəl sözlərə ehtiyacı və xoş avazlı sözlərə elə söz var ki, yəni dərman atsan onun sənə faydası olmur. Amma elə insanın sözü sənə xoş təsir edir ki, o bir məlhəm olar sənə. Mütləq elə. Və yaxud da ki, gözlərin həmişə gözəlliyə ehtiyacı var. Bir psixoloq araşdırmasına yazılmışdı, mən onu oxumuşdum. Deməli, deyir ki, əgər istəyirsənsə gözünün nuru artsın, ümumiyyətlə çirkin heç nəyə baxmamalısan. Bəli. Hətta bataqlığa belə baxmamalısan. Gözün nuru. Mənim bir şeirimdə də deyirəm, dedim göz gözəl görəndə könül xoş olur. Bəli. Könlünün gözlə bizi izləyənlərin də könlü həmişə xoş olsun. Günay, mahnılarından danışaq. Bax, bugün mən həmişə baxıram, siz də maşallah o, deməli, paylaşımlarınızı edirsiniz, çox sevinirəm. Çox fərəhlə bir şeirlər söylüyorsunuz, mahnılar ifa edirsiniz və insanların sizə olan sevgisini görəndə çox sevinirəm. Yəni bizim Azərbaycanımızın belə bir xanımı var. İncəsənət Üniversitesini qutarıb, ha? Bəli. İkisi də. Çox gözəl, buyurun. Çox təşəkkür edirəm, hər zaman dəyərli olasınız, var olun. İncəsənət insanıyıq da, içimiz belə şeirlə, mahnıyla, sənətlə coşub daşırıq. İndi istəyərdim ki, bir parça Azərbaycana aid bir parça bir şeir deyim, onu belə hər yerdə də deyirəm. Azərbaycan mənim elim, Azərbaycan mənim dilim, doğransam da dilim dilim, özgə dilə dönən deyil, ana dilim ölən deyil. Yaşasın Azərbaycanımız. İçimdən gəldi, nəysə bu. İçindən gəlisə onda denən. Çünki həmişə deyir, o içdən gələn sevgidir, içdən gələn hansısa bir hissə çox saf olur. Mütləq yəni, elə. O ürəkdən gəlir. Deyirsə, ürəkdən istədim, bunu etdim. Ona görə də ürəkdən gəlisə saxlama. Onu etmək lazımdır. Bir də qeyd edeyim, Allah qəni rəhmət eləsin, Baloğlan müəllimdən söhbət getmişkən. Qeyd edeyim, mən də bu son vaxtlar elə bu ansambldə məni dəvət ediblər. Təşəkkür edirəm. Bu mənim üçün böyük bir fəxirdir ki, o ansambldə mən də çalışıram. Düz sağlığında da Allah rəhmət eləsin, Baloğlan müəllim, dəfələrlə olmuşdum. Ancaq indi mütəmadi o ansambldə çalışıram. Və inanırsız, hər dəfə çox bir gözəl ənənə yaradıb bu ansambl rəhbərlərdə. Yəni, oğlanları salamlayıram. Elşən və Peyman dostlarımızı da salamlayıram. Allah can sağlığı versin. Və İlqar, sənə də təşəkkür edirəm ki, bax, bu ansambli belə yaşadırsınız. Baloğlan müəllimin adı. Onsuz da Baloğlan müəllim illər keçsə də, yəni nə qədər ki həyat var, adı da yaşayacaq, mahnıları da yaşayacaq. Yəni siz də yenə bu ansambli yaşadırsınız. Ənənə davam edir. Əsas odur ki, dostluq, sədaqət bildir. Bəli, hər dəfə masallı biz hər dəfə rayon elçənliklərinə gedəndə inanırsınız, onun qəbri üstünə mütləq ziyarət eləyirik. Bəli, çox sağ ol, təşəkkür edirəm. Və dost, əsl dostluq budur ki, heç bir zaman bir-birinizdən o bağı qırmırsınız, yəni yaşadırsınız. İndi isə reklamlarımızın vaxtı, icazənizə təşəkkürümü bildirim. Hörmətli tamaşaçılar, proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Odur ki, səhhətinizdə probleminiz varsa, məsəl üçün hormonal dəyişikliyi ola bilər, baş ağrı, diz oynaq ağrısı və yaxud da ki, skalyoz kifozdan əziyyət çəkənlər, autizm sindromlu uşaqlarımız varsa, nə edim, necə edim demirsiniz, ekranda gördüyünüz nömrə əlaqə saxlaya bilərsiniz və bugün Zəfər Bayramı günü olduğuna görə endirim kampaniyası davam edir və bu təşəbbüsə görə mən rəhbərlərinə təşəkkürümü bildirirəm. Əlbəttə ki, hər zaman xeyir işlərə vəsilə olurlar. Ona görə də hörmətli tamaşaçılar, ekranda gördüyünüz nömrə ilə elə səhər-səhər zəng vurursunuz, səhhətinizdə olan problemlərlə bağlı məlumatlanırsınız. Çünki ən yüksək avadanlıqlarla təchiz olunmuş cihazlar Bioloji Təbabət Klinikasındadır, laboratoriya analizlərdir. Bundan əlavə kardiologiyadır, urologiyadır, ginekologiyadır. Yəni efirdə də görürsünüz, əlaqə saxlaya bilərsiniz. Uşaqlarımızda yaddaş pozğunluğu var. Bundan əziyyət çəkənlər çoxdur. Bundan əlavə autizm sindromu uşaqlar, skalyoz kifozdan əziyyət çəkənlər yalnız və yalnız elə bizim efirimiz vasitəsilə zəng vura bilərsiniz. Yəni efirimizdə görə nömrəyə zəng vurun. Bu sabah proqramının adına zəng vuran hər bir izləyicimiz endirimlə müalicə və müayinə oluna bilərlər. Təşəkkür edirəm təşkilata dəstəyə görə. Bioloji Təbabət Klinikasında çalışan bütün həkimlərimizə uğurlu iş günü arzu edirəm. Və digər təşəkkürüm isə Sumqayıt şəhərində yerləşən Sumqayıt pərdəçi mağazamızdadır. Evinizdə gözəl pərdələr istəyirsinizsə və yaxud da ki, ofisdə jalyuz istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda, yəni 3 ya 4 gün ərzində sifarişi qəbul edib, hazırlayıb ünvanına çatdıracaqlar. Digər təşəkkürüm isə Sədərək Ticaret Mərkəzində yerləşən Şairin Çilçırağı mağazamızda da ola bilər cihiz almaq istəyir və yaxud da yeni ev almışıq, yeni çilçıraqlar almaq istəyirsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma isə ödənilir.
bəyənirsiniz də. Və bir elanda nəzərinizə çatdırım ki, bəzən evdən istəyirik ki, hansı bir təbriki ünvanlayaq. Yəni bizim WhatsApp nömrəsində ekranda görürsünüz. Açar söz olaraq sabah yazırsınız və istədiyiniz ad günüdür və yaxud da ki, iş alqı elanıdır və bundan əlavə hörmətli tamaşaçılar bəzən olur ki, yenə də söyləyirəm ki, evdən yəni pul kartı ilə bir azin ödəməklə ekranda gördüyünüz nömrəyə yaza bilərsiniz və təşəkkür edirəm. İndi isə keçirik reklamlara. Gah güldürdün sən məni Hikmətini bilmək olmur nədəndir Gah ağladıb, gah güldürdün sən məni Hikmətini bilmək olmur nədəndir Sələ suya qərq eylədim cahanı Sələ suya qərq eylədim Cahanı göz yaşımı silmək olmur nədəndir göz yaşımı silmək olmur nədəndir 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 göz yaşımı silmək olmur nədəndir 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 göz yaşımı silmək olmur Nədəndir o göz yaşımı silmək olmur nədəndir Nə biləydim xəzan vurmuş gülmüşəm öz ömrümü Sənin ömrün bilmişəm Nə biləydim Xəzan vurmuş gülmüşəm Öz ömrümü Sənin ömrün bilmişəm Fələk məni ağladandım Gülmüşəm Fələk məni ağladandım Gülmüşəm Sən ağlatsam Gülmək olmur Nədəndir? Sən ağlatsan, gülmək olmur Nədəndir? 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 Sən ağlatsan, gülmək olmur Nədəndir? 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 Sən ağlatsan, gülmək olmur Nədəndir? Oy, sən ağlatsan Gülmək olmur nədəndir Yaşamağa nə aman var, nə güman Başım üstdən çəkilməyir çən duman Yaşamağa nə aman var, nə güman Başım üstdən çəkilməyir çən duman İstəyirəm həsrətinlə verim can İstəyirəm həsrətinlə verim can Həsrətinlə ölmək olmur nədəndir Həsrətinlə Ölmək olmur nədəndir Nədəndir, nədəndir Həsrətindən ölmək olmur nədəndir Nədəndir, nədəndir Həsrətindən ölmək olmur nədəndir Həsrətindən ölmək olmur nədəndir
Teşekkür ederim. Evet, çok sağ olun güzel ifadenize göre. Minnettarım size. Bir nöbete bir şeyle keçirelim. Mehabbetten okudu da hele bugün. Ötəri bir his mi? Məhəbbətdir mi? Düzünü deməyim qəbahətdir mi? Dünyada başına yer qəhətdir mi? Mənim ürəyimdə yer axtaran qız. Zili unutmusam, bəm istəyirsən. Niyə gözlərini nəm istəyirsən? Sən sevin deyirəm, qəm istəyirsən. Mənim ürəyimdə yer axtaran qız. Sevən ürəyinlə ocaqsan, pirsən, yuxulu dolanma dünyanı görsən, peşiman olarsan, qəlbimə girsən, mənim ürəyimdə yer axtaran qız. Solubdur gülşənim, bağ yerim yoxdur, şamamam bürüyüb, tağ yerim yoxdur, vallah, ürəyimdə sağ yerim yoxdur, mənim ürəyimdə yer axtaran qız, mənim ürəyimdə yer axtaran qız. Təşəkkür edirəm, Şərafəddin müəllim. Çox sağ olun, gözəl şeir söylürsünüz, gözəl şeir yazın. Amma bəzən olur ki, məsəl üçün, şeiri yazan şairlərimiz əksəriyyətində deyir ki, məsəl üçün, məndə əzbərləmək qabiliyyəti olmur. Yəni, bax, belə bir problemlər də var. Yox, var. O nədəndə yəni, məndə də biraz, əvvəllər məndə yox idi o, indi yaş özünü göstərir də. Amma son vaxtlar görürsən ki, adam istər-istəməz o qədər yüklənib ki, beyin, o qədər problemlər var ki, istər-istəməz adam biraz unutkan olur. Həm də yaş göstərir özünü, haradan baxırsansa, bax. O, barmaqla sayılan şairlərimiz var ki, onların, o, məsələn, Allah rəhmət eləsə Zəlmuxan Yağubu, onun çox güclü yaddaşı vardı. O tək ki, öz şeirlərini əzbər bilmirdi. Başqa şairlərin də şeirlərini əzbər bilirdi. Olur, elənsə şeylər olur. Bəli. Çox sağ olun. Mən sizinlə razıyam. Və Günay, sənlə söhbət etmək istərdim. Nə barədə? Bax, son zamanlar bir daha söyləyirəm ki, yəni bizim ifalarımızda vətənpərvər mahnılar daha çox yer alır. İstər müğənnilərimizin ifalarında, şairlərimizin şeirlərində, rəssamlarımızın rəsm əsərlərində baxırsan ki, hamısı vətənimizin torpağımızı, yəni şəkilləri çəkilir, bizim bayraqlarımızın şəkilləri çəkilir, igid oğullarımızın, qəhrəmanlarımızın şəkilləri çəkir və insan fəxr edir ki, bugün bizim Azərbaycan gəncliyimiz daha çox yəni sevgi ilə, məhəbbətlə vətənpərvər yəni mövzulara toxunurlar. Siz necə? Bax, son zamanlar deyirsiniz ki, mahnılar yazdırırsınız. Ən çox yenə də. Bəli. Aha. Bu çox gözəldir, bu çox sevindiricidir. Çünki əvvəllər etiraf eləyək ki, belə deyildi. Çünki mən özüm 2005-ci ildə ilk albumumu işıq üzü görəndə albomun adı Al məni qoynuna, al qoynuna mənim Şuşam, belə idi. Mənə dedilər ki, bir çox insanlar, sən ilk albomundur, cavan qızsan. Yəni, bu albom satılmayacaq. Vətən adını eşidib, yəni, indi sevgidən olsaydı, məhəbbətdən ayrılıq filan, bu daha çox satılar, yəni, sən maddi duruma görə. Amma mən həmin an elə bir şeylər düşünmürdüm ki, maddiyyət filan, deyirdim, yox, mən Şuşa adı daşıyam, mən istəyirəm, al qoyuna mənim Şuşam. Belə bu mahnı adı olsun. Nə qədər dedilər, dəyişmədim. Həqiqətən də, yəni o satışda elə olmadı. Yəni o albomum çox satışı olmadı. Amma o məni ruhdan salmırdı. Yəni mən içimdən gəlirdi bu. Mən dedim, mən belə istəyirəm. Mən pul istəyirəm, pul məni maraqlandırmır. Mən istəyirəm ki, albomum Şuşa ilə bağlı olsun. Və o albomda da Emin Sabitoğlu, Şuşa ilə bağlı, Can Qarabağın belə mahnılar idi əksəriyyəti. Amma o vaxt, yəni, amma indi maşallah baxırsınız ki, bütün radyolara, hansı radyoya baxırsam, bütün müğənnilər, canatlılar vətənpərvər mahnılar oxusunlar, vətəndən bağlı oxusunlar. Bu çox sevindiricidir. Mən yəni demək istəyirəm ki, 2005-də mən elə o vaxtdan ancaq vətənpərvər mahnılar oxuya-oxuya gəlirəm. Amma indi müğənnilərimizin oxumağı çox gözəldir. Və sonuncu dəfə hansı mahnı yazmışsınız? İndi hal-hazırda da mən bir mahnı ifa etmişəm, Can Qarabağım. O Qarabağı artıq indi yəni həsrətli bir mahnıydı. Onun üzərində çalışırıq. Bəli, musiqi yerində olaraq qalır. Zahir Abbasın sözləridir. İndi o mahnının inşallah sözlərini dəyişəcəyik. Zəfərlə bağlı ifa edəcəm inşallah. İnşallah. Bax, bəzən mahnı, məsələn, musiqi seçərkən şey istəyirsən ki, bəziləri sözə daha çox üstünlük verir, bəziləri musiqinin, yəni musiqiyə uyğun olaraq deyirkən bu ona uyğundur. Sizə necədir? Məsələn, yox, söz birincidir yoxsa? Hər ikisi. Hər ikisi. Musiqi. Hər ikisi. Hər ikisi qarşılıqlı olmalıdır mütləq şəkildə. Mahnı var, qulağa sırıq birdən. Ayrılığa aiddir da, elə sözlərdir ki, mümkün deyil onu belə şıdırıq oynamaq. Yəni sözlər faciədir. Ana olmasa uşaq doğular. Sual belə.
mümkün deyil. Vəssalam, şeir bəli. Olmasa mahnı doğulmaq, həmin o mahnı da mümkün deyil. Fərahim Sadiq var, musiqisi də Fərahim Sadiqindir. O da çox vətənpərvər bir insandır. Musiqisi onundur, sözləri Zahir Abbasın. İnşallah gələn verişlərimizin birində ifa edəcəm inşallah. Bax, bu sənətdə sizin etmək istədiyiniz və edə bilməyəcəyiniz nə olub? Bilməmisiniz onu. Edə bilməyəcəyim çox şeylər olub, çox. O da təmbəlliyimdən irəli gəlib. İnanırsınız. Amma istəyirsiniz hələ də eləyə bilmirsiniz də yəni. Var, elə şeylər var, əlbəttə ki var. Amma əminəm ki, Allah böyükdür, inşallah arzuma çatarım. Yetər ki, mən ürəklə istəyim, hər şeyi alınır. Əsas odur bəldi, nəyəsə ürəklə istəyəndə Allah onu yetirir. Bəs Azərbaycan musiqi mədəniyyəti deyəndə, mədəniyyət dediyimiz nələrdir? Azərbaycan musiqisi mədəniyyəti deyəndə, deyəcək Şuşalıdır, ancaq Şuşalıdan danışır. Elə, Şuşa Azərbaycanın konservatoriyasıdır, Şuşa Azərbaycanın gözüdür. Yəni, Şuşa, xatırlıram, Şuşa yadım açır, başqa bir şey deyə bilmərəm. Bəli, musiqi ocağıdır. Bəli. Azərbaycan mədəniyyət deyəndə, Azərbaycan mədəniyyəti bütün dünyaya bəllidir də, Azərbaycan musiqisi, mədəniyyəti, idmanımız. Maşallah olsun, ümumiyyətlə Azərbaycan son illərdə həqiqətən də çiçəklənən Azərbaycan deyilir də. Maşallah, fəxr edirəm, şəxsən mən də fəxr edirəm ki, hara gedəndə, xaricdə də Azərbaycanlıyam. Çünki Azərbaycanı artıq çox gözəl tanıyırlar, çox. Maşallah olsun. Maşallah olsun, buyurun siz də istərim ki, bu sualımı cavablandırasınız. Yəni, Azərbaycan musiqi mədəniyyəti deyəndə mədəniyyət dediyimiz nələrdir? İndi Günay Şuşalı sadaladı, görə İlqar müəllim necə deyəcək? Bizə də bəllidir, biz də bilirik ki, Günay xanımın sözlərinə qüvvət olsun. Yəni, Şuşa Azərbaycanın musiqi beşiyidir. Yəni, biz bunu belə bilirdik. Körpəliyimizdən hələ Üzeyir Hacıbəyevin o film, hələ o filmə mən baxanda, yəni o dövrdə məsələn, bizdə evdə valideynlərimiz bizə deyirdi ki, yəni Qarabağ musiqi məktəbi, Şuşa, yəni bunlar hamısı böyük-böyük işlərdir. Yəni biz körpə idik, o qədər də anlamırdıq. Amma yaşa dolduqca yavaş-yavaş gəldikcə dərk edirdik ki, bəli, doğrudan da belədir. Bütün dünyada Azərbaycanı mədəniyyətinə görə tanıyırlar, Azərbaycanı mənəvi dəyərlərinə görə tanıyırlar və bu da bizim biz də hamımız bilirik ki, yəni mən desəm də, deməsəm də bütün xalqımız, Azərbaycan hamısı bilir ki, Şuşa Azərbaycanın musiqi mədəniyyətidir. Və biz də alqışlayırıq, beş əllə alqışlayırıq və fəxr edirik ki, şəxsən mən də fəxr edirəm ki, mən bu xalqın, bu dövlətin, Azərbaycanın balasıyam. Yəni, nə yaxşı ki, biz Azərbaycanlıyıq. Çox şükür bizim bugünkü günümüzə. Çox gözəl. Bax, siz necə musiqilərinizdə, yəni mahnılarınızda yer verirsinizmi? Bizim bax bu vətənpərvər mahnılarımıza. Mən sözün açığı bir söz lap düzün deyim də. Bir iki işlərimiz var indi. Onlar qabaqda idi. Allahın köməkliyi ilə planımızda var. Yəni ürək başlamışıq o mahnıları üzərində işləməyə. Amma hələ ki elə bir ki mən özümdən danışam da. Məndə hələ o xofdan hələ ayılmamışam mən. Mən hələ Amma artıq inanıram ki, bugündən etibarən siz də bu gözəl mahnılarımıza, yəni təbii ki, şairlərlə, Şərafətin müəllim də gözəl şeylər var. Bir-iki mahnımız var, yəni ki, bir-iki mahnımız var, hələ tam hazırdır deyil də, yəni ki, hələ tam hazırlamamışıq. Hazır olanda bizdə çıxıb ifa edərsiniz. İnşallah, inşallah. Yəni, bugün sabah hazır olacaq inşallah, Allahın köməkliyi, amma tam hazır deyil. İşlərimiz, yəni, gedir, o yönəmdə işlərimiz gedir. Ümumiyyətlə, Hansı sahədə olursansa ol, sən onsuz da insan, tutaq ki, Xurama xanım burada işləyirsə, sözsüz ki, buradan əmək haqqı alır, burayla dolanır. Amma burada dolana-dolana o çalışmalıdır ki, vətəninə xidmət eləsin. Bəli. Yəni, vətənin inkişafına, mədəniyyətinin inkişafına nəsə eləyə bilsin, öz sahəsində. O cümlədən də mənim bütün musiqiçilərə tövsiyəm var. Bayaq Günay çox yaxşı bir məqama toxundu. Deyir, mənə dedilər ki, o adını elə qoyma, çünki o pul gətirən deyil, toy gətirən deyil. Amma görürsünüz, bu qızın ürəyində nə boyda vətən sevgisi var ki, qoy heç olmasın qazancı, əlbi yoxdur, ancaq mən vətənə nəsə verə bilim. Beş qazanmaram, üç qazanaram. Amma onlar ya da o sizənə o tövsiyəni verənlər onu başa düşmüblər ki, tarixdə məhz belələri qalacaq, belə mahnılar qalacaq.
Bugün mən yenə deyirəm orta məktəblərdə məsələn bayaq mən dedim ki, yazdırdılar ki, filanın işğal günü. Bugün o vətənpərvər şeirləri uşaqlar hər gün elə bir gün bəli, yoxdur bəli. Ki, bir tədbir olanda bir dostum zəng eləməsin ki, hə mənim uşağım sabah bir tədbirdə iştirak edəcək bir vətənpərvər şeiri. Artıq bilirsən ki, bax bu gün buna tələbat var. Təkcə üzr istəyirəm toyxanalarda yox, evlərdə buna tələbat var. Məktəblərdə, bağçalarda uşaqlar hər yerdə buna oxuyorlar. Tələbat var və rəsm məsələlərinə baxırsan, məsəl üçün mən bu yaxınlarda bir rəssam dəvət eləmişdim. Deməli 50 yaşı var bunun. Yəni o söhbət elə dedi ki, mən 50 ildir arzumu həyata keçirə bilməmişəm. Amma indi yəni vətənpərvər deməli rəsmlər çəkib sərgi keçirəcək və o deyir ki, mənim ən çox deməli şah əsərlərim bizim qəhrəmanlarımızdır. Yəni şəhidlərimizdir. Bəli. Bu mənim arzum olub. Sadəcə uşaq vaxtı bunu rəssamlıq sahəsində inkişaf etməyə valideynləri qoymayıb. Yəni musiqiçi olub. Amma bu gün o sərgi yaradıb və o deyir ki, mənim ən böyük arzuma çatmışam. 50 yaş olsa da bəli. Bu arzusuna çatıb. Yəni bu nədən irəli gəlir? Bizim yəni bir də söyləyirəm ki, insanlarımız hər zaman olduğu kimi vətənpərvərdir. Vətənini, torpağını, elini, dilini, dinini, bayrağını sevənlərdir. Bu gün sizə sevinməyi heç kəs tövsiyə etmir ki, bu gün sən sevinməlisən. Sən artıq bu sevinci sənə bəxş ediblər. Bəli. Məsələn, bu gün sevinməyə bilmirsən. Bu gün bir sənin səfər günüdür bu gün. Bəli. Məsələn, mən doğrudan da yuxular, mən 30 il çəkdi də bu Qarabağ məsələsi də. O 9 mayda idim ayala. Yəni elə bir gün olacaq ki, Azərbaycan qələbə qazanacaq. Biz qələbə günü keçirdəcəyik. İndi biz düz onun adını dəyişib zəfər günü qoymuşuq. Məsələn, bax bu günü bizə bəxş ediblər. Bu gün biz tariximizin ən şanlı səhifəsində yaşayırıq. Qürur verici bir gündür vallahi, bugün bizim üçün. Bunun fərqinə varsan, təsəvvür elə ki, 30 ildə çəkdiyin o əzabın, əziyyətin çıxarılmasıdır, özündən uzaqlaşdırılmasıdır. Valla bu... Bəli, Azərbaycan... Mən sizə bir şey də deyim, yeri məqamı gəlmişkən deyim, deməli, bizim bayramımızı təkcə Azərbaycanda elə yaşayan azərbaycanlılar qeyd etmir. Yəni, Azərbaycanın hüdudlarından uzaqlarda da. Məsələn, bugün bizim verilişimizin anonsu getmişdi Facebook səhifəmdə. Mənə Təbrizdən zəng elədilər mənim dostum. Ramin Abacı var, anası Fəridə xanım buradan yeri gəlmişkən salamlayıram. Bütün otaydakı Azərbaycanlıları salamlayıram. Bu bayram elə sizin də bayramınızdır. Yəni bütün dünyada yaşayan azərbaycanlılar və Azərbaycanı sevənlər bu günü, qardaş Türkiyəmiz bu günü bayram eləyir. Çox düzgün vurğuladınız. Azərbaycanın şanlı tarixinə daha bir zəfər günü qeyd olundu ki, hansı ki 8 noyabr bugün xalqımız üçün qürur verici bir gün. Hələ sabah da bir bayramımız var, bayraq günümüz var. Bayraq günümüz var, inşallah onu da Allahın qisməti ilə, izni ilə qeyd edəcəyik, Allahın köməkliyi ilə. Bizim reklamlarımızın vaxtıdır, Emi. Aha, bəli, əzlərimiz, əziz izləyəcəyimiz proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstək ilə baxırsınız. Odur ki, sizin hər birinizdə ola bilər baş ağrı, halsızlıq, hormonal dəyişikliyi, bundan əlavə uşaqlarımızda skalyoz, kifozdan əziyyət çəkirlərsə, nə edim, necə edim demirsiniz. Ekranda gördüyünüz nömrəni əlaqə saxlaya bilərsiniz. Çünki bugün bir çox insanlarımız yəni düzgün diaqnoz üçün müəyyən yəni klinikalara üz tuturlar, amma əgər yəni biz düzgün diaqnoz alırıqsa müalicə də çox rahatlıqla gedəcək. Bunun üçün də ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Ən yüksək avadanlıqlarla təchiz olunmuş cihazlar var ki, dəqiq diaqnoz yəni vermək olur. Buna görə də nə etmək lazımdır? Mütləq ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Onu da qeyd edim ki, Bioloji Təbabət Klinikası 4 bölgədə fəaliyyət göstərir. Bakıda, Sumqayıtda, Göyçədə və Masallıda. Bu sabah proqramının adından zəng vuran hər bir izləyicimiz İndirimlə müalicə və müayinə oluna bilərlər. Təşəkkür edirəm təşkilata dəstəyə görə Bioloji Təbabət Klinikasına və çalışan bütün həkimlərimizə uğurlu iş günü arzu edirəm. Zəfər bayramınız mübarək olsun deyirəm. Və digər təşəkkürüm isə Sumqayıtda yerləşən Sumqayıt pərdəçi mağazamızdadır. Əzizlərimiz evimizdə gözəl pərdə istəyirsə və yaxud da ki ofisimizdə jalyuz istəyirsə ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. 3-4 gün ərzində hazırlayıb ünvanınıza çatdıracaq. Və digər təşəkkürüm isə Sədərək Ticaret Mərkəzində yerləşən Şairin Çılçırağı mağazamızdadır. Evinizdə gözəl çılçıraqlar istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və bir elanda nəzərinizə çatdırıram. Ekranda nömrəmizi görürsünüz, yəni WhatsApp nömrəsini görürsünüz. Ola bilər ki, özəl bir təbrik demək istəyirsiniz və yaxud da ki, iş elanı yerləşdirmək istəyirsiniz, ev alqı satqı elanı yerləşdirmək istəyirsinizsə, ekranda gördüyünüz WhatsApp nömrəsinə yaza bilərsiniz və
evden çıkmadan kartla, yani ödeniş kartıyla bir azen ödemekle istediğiniz yani elanı yerleştirebilirsiniz. Ve biz de bu sabah programında yani sizin yazmış olduğunuz elanları seslendirebiliriz. İndi ise keçirik reklamlara, daha sonra buradayız. Dikkatiniz bizde olsun. Səkkiz noyabr, zəfər günümüz mübarək olsun. Bütün xalqımıza birlik, bərabərlik, sevinç dolu anlar diləyirəm. Bayramımız mübarək olsun və bir ifa ilə ayrılaq. Gəlirsən xoş Azərbaycan, yaşa.